Kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda vəkil koronavirusdan vəfat edib. APA xəbər verir ki, bu barədə 25 saylı vəkil bürosundan məlumat verilib. Bildirilib ki, büronun vəkili, vəkillər kollegiyasının üzvü Fərman Əfəndiyev bugün koronavirus xəstəliyindən dünyasını dəyişib. Dünən Zərdabda piyadanın vurulması ilə nəticələnən ağır yol qəzası olub. Rüfət Zavroğlu Məmmədov adlı yeniyetmə aldığı xəsarətlərdən dünyasını dəyişib. Oxuaz xəbər verir ki, Rüfət Məmmədov 17-18 yaşlarında olub. Əvvəllər Zərdab rayonunda yaşayan ailə 3 il olar ki, Mingəçevir şəhərinə köçübmüş. O Zərdaba babanənəsi ilə gəlib. Velosipedli axşamüstü yola çıxıb. Həmin vaxt Ağcabədi istiqamətində işləyən İkarus avtobusu onu vurub. Yeniyetmə yerindəcə dünyasını dəyişib. Qeyd edək ki, Rüfət Məmmədov valideynləri ilə Zərdabda yaşadığı vaxt 3-4 il idmanın cüdunövü ilə məşğul olub. Zona yarışında 5-ci olmuş Rüfət Məmmədov 2014-cü ildə Heydər Əliyevin anadan olmasının 91-ci il dönümünə həsr olunmuş Açıq İmişli rayon birinciliyində medal qazanıb. Müğənni Xatun Əliyeva sosial şəbəkədə yeni paylaşım edib. Sənətçi Instagram hesabında bir müddət əvvəl dünyasını dəyişən mərhum qardaşı stilist Balaşla bağlı status yazıb. Sənətçi qardaşının sağlığında ona çox yükləndiyini və çox şey tələb edildiyini bildirib. Sənsiz keçən 6 ay, torpağın üzü soyuqdu. Bax, sənsiz yaşayıram. İçimdəki suallarla, kaşkilərlə mübarizə aparıram. Baxışların, mərhəmətli üzün, gözəl fikirlərin, bizi izləyən şirin dilin, sehirli əllərin və ən əsas nəfəsin üçün darıxıram. Ailən uğrunda yandın, kül oldun. Gənc yaşında çox yükün oldu. Üzərinə məsuliyyət götürdün. Başa düşmədən səni yorduq. Tələb etdik. Heç yox demədin. İnşallah ki, Rəbbim səni cənnət aparıb. Çünki bu həyatda yaxşı insan oldun. Ona görə də hər kəs sənə göz yaşı döktü, rəhmət oxudu, yaxşılıqlarından danışdı. Bu, hər insana nəsib olmur. Əfsanə kimi gəldin, elə də getdin. Azərbaycanda 2021-2022-ci tədris ili üçün tətil günləri açıqlanıb. APA xəbər verir ki, təhsil naziri Emin Əmrullayev ümumi təhsil müəssisələrinin 2021-2022-ci tədris ili üçün tədris planının təsdiqi haqqında əmrində bildirilib ki, ümumi təhsil müəssisələrinin dərs məşğələləri sentyabrın 15-də başlanıb, iyunun 14-də başa çatır. Tədris ili 2 yarım ilə bölünür. Birinci yarım il 15 sentyabr 26 yanvar, ikinci yarım il 1 fevral 14 iyunu əhatə edir. Tədris il ərzində müəyyən edilən tətillər isə belədir. 5 gün payız tətili 16-20 noyabr, 5 gün qış tətili 27-31 yanvar, ibtidai siniflər üçün 5 günlük əlavə yaz tətili 1-5 may. Hazırki tarixə qədər səhiyyə qurumlarında COVID-19-a qarşı peyvənddən sonra əks göstərişi ilə bağlı müraciət ünvanlanmayıb. Reportun sorğusuna cavab olaraq Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Abubəkirov bildirib. COVID-19-a qarşı peyvənddən sonra ciddi əks təsir göstərişli müraciət olmadığından bu istiqamətdə kompensasiyanın verilməsi halı qeydə alınmayıb, deyə o qeyd edib. Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.